Araşdırmamızı yarımçıq qoyub Ruslan və Balaca körpəsinin arxasınca yollanırıq. Ümidsizlik içində qıvrılan bu gəncin və körpəsini küçədən götürüb sığınacaqlardan birinə yol alırıq. Danışdıqca kövrələn gənc atanın hisslərinə toxunmamaq qərarı ilə onu danışdırmırıq. Ara sıra suallar verib həqiqətləri öyrənməyə çalışırıq. Nəhayət o bizə etiraf edir ki, həyat yoldaşının evdən qaçmasına səbəb onun ailə üzvləridir. Bu fakt isə ilk dəfə yaşanmır. Bəli, bu da son dayanacaq. Sığınacağın qapısı. Bizi sığınacağın rəhbəri Mehriban xanım Zeynalova qarşılayır. Əvvəlcədən xəbər verdiyimizə görə etiraz etmir. Amma bildirir ki, uşağın anası olmadığından və körpə 10 aylıq olduğundan onu sığınacağa yerləşdirmək mümkün deyil. Lakin uşağın küçədə qalmasını nəzərə alıb ona burada sahib çıxacaqlarını, anasını isə axtaracaqlarını bildirir. Xanım bura ona görə gəlmir ki, artıq bilir ki, buradan axtarılacaq. Başqa sığınacaqlara gedib bilmirəm. Hər halda biz çalışarıq, nəsə axtarışırıq, görək hardadır. Kömək edəcəksiniz. Nəsə odur ki, sağ olsun. Mən bilmirəm, bu ailədə ki, bu qovğa var, bəlkə hızlıca cinayət hadisəsi olub, bilmirəm. Uşağın sənədlərini təhvil alırlar. Burada da ilginç faktlar ortaya çıxır. Sən demə, uşaq da, onun itkin düşən anası da iki dəfə bu sığınacaqda olub. Yoldaşınız burada qalır. Bəli, mən... Nə qədər qalıb yoldaş? Arası bir ay, iki ay belə qalıb. İş tapdım, sonra gəldim apardım. Arvada deyirdi ki, bəs mənə qarşı zorakılıq edir. Gəldi, barışdırdığı, akt verdiyi aktlarımız da burada durur. Apardı, təkrar demək xanım gəldi və ikinci dəfə də yeni proses oldu. Amma bu dəfə o qədər ki, şeylədi, xanım özü getdi. Mehriban Zeynalova deyir ki, itkin düşən qadına qarşı Ruslanın ailəsi tərəfindən zorakılıq halları da az olmayıb. Bəs indi Ramilə hardadır? Ondan xəbər varmı? Bu barədə araşdırmamız davam edəcək. 10 aylıq körpə uşaq hazırda sığınacaqdadır. Bu dəqiqələrdə Ramilə və yaxud onu görənlər, yerini bilənlər varsa 050-854-73-73-ə zəng edib onun həyat yoldaşına xəbər versinlər. Hesab edirik ki, uşağını sığınacaqda görən Ramilə onunla görüşməyə gələcək. Bu mütləqdir. Çünki bu ünvan ona yad deyil. Pərvin İsmailova, Seydül Beybazov, Space.